Avropa enerji dünyasında görünməmiş bir hadisə qeydə alınıb. Köhnə qitənin bütün ölkələrini birləşdirən boru kəməri şəbəkəsi inşa edildikdən sonra ilk dəfə olaraq İtaliya qonşu ölkələrdən birinə qaz ixrac edib. Bu, son 2 həftə sonu baş verib. Belə ki, ilk dəfə yanvarın 23-ü və 24-ündə Fransaya 24 milyon kubmetr, ikinci halda isə yanvarın 30-u və 31-ində 12 milyon kubmetr təbii qaz nəql olunub. Bu dövrdə İsveçrəyə 4 milyon kubmetrə qədər həcmdə təbii qaz nəql edilib. İtaliyanın Fransa və İsveçrəyə ixrac etdiyi təbii qaz Trans-Adriatik qaz boru kəməri ilə İtaliyaya tədarük edilən qaz həcmləridir. SOCAR rəsmisi İbrahim Əhmədovun reala verdiyi məlumata görə, Azərbaycan qazı hazırda Avropanın bütövlükdə enerji təhlükəsizliyinə öz töhfəsini verir. Azərbaycana isə qazanc və gəlir gətirir. Azərbaycanın ixrac edilən qazın deyə satış şərtlərinin bir özəlliyi budur ki, bu Avropaya nəql edildikdə hər hansı bir məkana bağlı deyil. Yəni, bəzən görürsünüz ki, qaz satışı haqqında sazişlərdə, kontraktlarda məkana bağlılıq şərti olur. Burada elə bir şərt yoxdur, yəni İtaliyaya nəql edilən qaz Avropanın istənilən ölkəsinə nəql oluna bilər. Bu tələbatın dəyişməsi ilə əlaqədərdir, çünki bu qaz birjalarda satılır, onu əldə etmiş şirkətlər, əgər məsələn İtaliyada tələbat olmasa və yaxud da başqa ölkələrdə daha yüksək qiymətə onu sata bilsələr, başqa ölkələrə də satmaq hüququna malikdirlər. Buna görə təəccüblü deyil ki, Azərbaycan qazı artıq nəinki İtaliyada, Yunanistanda, Bolqaristanda, həm də başqa ölkələrə də çatıb və Azərbaycan qazı hazırda Avropanın bütövlükdə enerji təhlükəsizliyinə öz töhfəsini verir, Azərbaycana isə gəlir və qazanc gətirir.